Abşeronda dələduzluqla məşğul olan qardaşlar saxlanılıb. Bəhruz Şahinoğlu Məmmədov və qardaşı İbrahim Şahinoğlu Məmmədov qabaqcadan əlbir olan bir qrup şəxs alında 2019-cu ilin iyul ayından 2020-ci ilin mart ayının sonuna kimi Abşeron rayonu Xırdalan şəhərində yaşayan şəxs haqqında rüsvəyedici məlumatların yayılması ilə hədələyərək ondan 810 manat pul alıblar. Qardaşlar şübhəli şəxs qismində saxlanılıblar. Faktla bağlı cinayət işi başlanılaraq ibtidai istintaq aparılır.